1991-ci ildə əsası qoyulmuş, Azərbaycanın ilk özəl ali təhsil müəssisələrindən biri olan Qərbi Kaspi Universiteti, fəaliyyət göstərdiyi ötən illər ərzində ölkənin aparıcı ali təhsil ocaqlarından birinə çevrilib. Universitet akademik çevrədə böyük nüfuza malikdir və bakalavr pilləsi ilə yanaşı, magistr və doktorantura səviyyəsində də çox spektrli tədris proqramı təqdim edir. Hazırda Qərbi Kaspi Universiteti 50'ye yaxın ixtisas üzrə 1500'dən çox tələbəyə əyani və qiyabi təhsil proqramlarına əsaslanan təhsil verir. Universitet 1992-ci ildən UNESCO nəzdindəki Beynəlxalq Universitetlər Asosiasiyasının, 1996-cı ildən İdarəçiliyin İnkişafı üzrə Avropa Fondunun, 1999-cu ildən Qara Dəniz Ölkələri Universitetlər Şəbəkəsinin, 2001-ci ildən Beynəlxalq İnzibati Elmlər İnstitutunun və Atlas Beynəlxalq Turizm Asosiasiyasının üzvüdür. Dünyanın bir çox nüfuzlu təhsil müəssisələri ilə sıx əməkdaşlıq edir. Bugünə qədər universitet çoxlu sayda beynəlxalq layihələrdə iştirak edib və akademik proqramlarını təkmilləşdirib. Yerli mütəxəssislərlə yanaşı ABŞ, Kanada, Böyük Britaniya, Fransa, Almanya, Niderland və digər ölkələrdən olan mütəxəssislər mütəmadi olaraq universitetə təlimlər və mühazirələr üçün dəvət olunur. Xaricdə təhsil layihəsi qısa və uzun müddətli dövrdə xaricdə təhsil proqramlarında iştirak etmək imkanı yaradır. Hazırda Erasmus Plus mübadilə layihəsi çərçivəsində universitetin tələbələri Çexiya, Polşa, Latviya, Rumıniya, Türkiyə, İrlandiya kimi ölkələrin aparıcı universitetlərində təhsil ala bilərlər. Eyni zamanda Qərbi Kaspi Universiteti Böyük Britaniyanın Coventry və bu ölkənin Singapurda yerləşən London Business və Maliyyə Məktəbi, İsveçrənin UBIS və Çexiyanın Newton Universitetləri ilə ikili diplom layihələrini həyata keçirir. Qərbi Kaspi Universiteti ictimai, elmi və idman layihələrinin təşəbbüskarı, təşkilatçısı və fəal iştirakçısı kimi çıxış edir. Bugünə qədər uğurla həyata keçirilmiş 1-ci Azərbaycan-Antarktida ekspedisiyası, Azərbaycan-Afrika ekspedisiyası, Azərbaycan-Akongu ekspedisiyası, çoxlu sayda Azərbaycan Hava və Ekstremal İdman Növləri Federasiyasının proyektləri, eləcə də 2013-2014-cü illərdə Bakıda keçirilmiş Dünya Kuboku üzrə yüksəkliyə qalxma idman növü üçün universitetin verdiyi dəstək xüsusilə vurğulana bilər. Qərbi Kaspi Universitetinin müasir təchizatı, laboratoriyaları, şəffaf və obyektiv qiymətləndirmə sistemi, açıq rəqabət siyasəti, karyera inkişaf mərkəzinin tələbələrin karyera perspektivlərini yüksəltmək üçün dövlət, özəl, beynəlxalq və ictimai təşkilatlarla əməkdaşlığı şübhəsiz ki, tələbələri stimullaşdırır. Universitet 2017-2018-ci tədris ilindən etibarən yüksək texnologiyalar və innovativ mühəndislik məktəbi yaradaraq bugünkü əmək bazarında daha çox tələb olunan ixtisaslar üzrə kadr hazırlığına başlamışdı. Tədris proqramı çərçivəsində hər ixtisasa uyğun olaraq ən son texnika və avadanlıqlarla təchiz edilmiş, müasir laboratoriyalardan ibarət yeni korpus inşa edilmiş və dünyanın qabaqcıl universitetlərində təhsil almış professor müəllimlər dəvət edilmişdi. Tələbələr universitetin nəzdində müxtəlif növ araşdırmalar aparmaq və tədqiqatlarda iştirak etməklə yanaşı, həm də nəzəri biliklərin praktik biliklərlə möhkəmləndirilməsi üçün universitetdən kənar müxtəlif eksperimentlər aparırlar.